Bahçı Bey, Cumali Hamdanoğlu'yum. Özüm de 93. yılda könüllü olarak muharebeye gitmişim, iştirak etmişim. Avlan bölgesinde de olmuşum. Sonra Füzuli bölgesinde de, Cebrail bölgesinde, Dodik Mezanı'da yaralanmışım. Sol ayağımı itirmişim, hal-hazırda Qarabağ qazıyım. İyul ayının 23-də getdiyin ondan. Söyle hayır duanı, ana asker gedirem. Getir öpüm Kur'an'ı, ana asker gedirem. Ana asker gedirem. Yorumlara düşmüştü, bağlı gayrı. 15'inde de Nurlan gitti Avlam'a. Ve gitti Avlam'da hem günü görüştü, orada şekil zabbi yapıyor, video çekti. Üç renkli bayrağımı döne döne öperem. Yurdun her karışını candan aziz bilerem. Ana asker gedirem, sil gözünün yaşını, uca sakla başını. Sevdim vətəndaşını, ana asker gedirem ben. Ana asker gedirem. Sonra Nurlan'la ben muharebe başlayanda aynı 27'sində zəhirləşdiyi telefonda danışdıq. Dediyi gündə zarafatlaşdıq oyla. 28-ci axşam şəhid olub, 9-u işləmiş. Snaryat gəlib, sən gəlib Şahlan yanına. O da orada şəhid olmuşdu. Bir yanda da bir nəfər var, o da şəhid olmuşdu. Bizə onun şəhidliyini 29-unda Vaykamatdan da belə deyək, oradan xəbər tutdu. 30-u da apardı. İkinci fəxri xiyabanda dəfn elədi. Azərbaycan oldu fəda, Azərbaycan əşirin canın. Torpağı zuhrunda şəhid verdiksən ucalar. Qarışdı torpaq ilə son damla xandan. Sən canını, qeyrətini qorumaq üçün verdin. Millət üçün, xalqın üçün, torpaq üçün verdin. Vətən sağ olsun dedin, öldün vətən uğrunda. Ölmədin əslində, şəhid olmaq üçün verdin. Bizdə nə qorxu, nə təlaş, ədalət haqdı bu savaş. Mən öz vətəni sevmişəm, vətən sağ olsun demişəm. Anam şəhid anasıdır, qəmi Hüseyn əzasıdır. Bu haq davası, bu döyüş Hüseynin Kərbəlasıdır. Sən bu torpağın oğlusan şəhid, şəhid. Sən bu torpağa bağlısan şəhid, şəhid. Ruhu
var ruhum eyleyir tazim. Sen anadan doğulmuşsan şehit, sen bu torpağın oğlusan şehit, sen bu torpağa bağlısan şehit. Ruhu var ruhum eyleyir tazim. Sen anadan doğulmuşsan şehit, sen bu torpağın oğulsan şehit, sen bu torpağa bağlısan şehit. Ruhun karşısında baş eğir. Böyle de Nurlan'da ki özü ibadet ehliydi, hem işleyen idi, hem okuyordu, hem işleyirdi. Böyle de evlat oğlum, yaxşı evlat oğlum. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah ordumuzu qorusun. Uşaqlıqda nələr fikirlər oldu. Hələ Afrin döyüşlərində də mənə müraciət elədi ki, mən də müharibəyə getmək istəyirəm. Mən də elə dedim ona ki, müharibə başlasa bir yerdə gedərik. Həm də ki, mən kimi insanın evində, Qarabağ qazisinin evində böyüyən şahpəli də olmalıdır. Ona görə ki, mənim oturduğum, durduğum insanlar Qarabağ qaziləridir, veteranlardır. Bizim hələ həmişə fikrimiz oturanda ki, torpaqları azad eləmək lazım, gələcək nəsilə çatdırmayaq, özümüz nə qədər ki, sağlıq, gedik orada iştirak edək, torpaqları alaq. Özümüzə də şəhidlik az olurdu, canlar bizə də nəsib eləyədik inşallah. Şükür Allah, torpaqları da aldım Allah'a köməkliyim. Əslimiz Xızıdandı, amma biz Bakıda anadan, mən özüm Bakıda anadan almışam, Nəsimi rayonunda. Sonra Xırdağına köçmüşük. Bırak bu evi de mənə hükümet verir, prezident verir, ona önlərimiz verir. İndi hazırda Mehtabatda yaşayır. Nurlan özü Mehtabat sakinidir. Ona görür ki, bu orada anadan olub, burada böyüyüb, burada məktəbə gedib. Nurlan demək istəyir ki, Nurlan Mehtabat şəhididir. Sən doğularkən olmuşsan şəhid. Kaş benim de anamın derdi, şehit analarının derdi kadar olsun. Zafer Allah'ın, zafer Azerbaycan ordusunun olsun. Ağlama gayretli ana, sil gözünün yaşını. Sen şehidin anasın, dik tutasan başını. Elə bir oğul fəda eylədin ki bu torpağa, xalq öz qəlbindən ona düzəldi başdaşını. Sən əzrəti Fatimənin dərdinə yanaqla, düşmana göstərmə bu göz yaşı nihamanla. Oğlu susuz oldu şəhid həzrəti Fatimənin, dərdini qoş Fatimənin dərdinə qanaqla. Azərilərdir bu diyar, Gəncə İmamzadəsi var. Rəhimə Mir Mövsüm ağa, dəfn olunub bu torpağa. Canı fəda et vətənə, vətən oğul qızın sənə. Hüsün Hüsün şüarımız, şəhadət iftiharımız. Sən bu torpağın oğlusan şəhid, sən bu torpağa bağlısan şəhid. Var ruhum eyleyir tazim. Sen anadan doğulmuşsan şehit, sen bu torpağın oğlusan şehit, sen bu torpağa bağlısan şehit. Ruhu var ruhum eyleyir tazim. Sen anadan doğulmuşsan şehit. Ki Sumqayıt şəhərində 2002-ci ildə anadan olub.
Ama məktəbdə yaşamışıq. 3 nömrəli məktəbə gedib. 3 nömrəli məktəbi 9 il oxuyub. 9 ildən sonra texnikuma qəbul olub. Texnikumu bitirdikdən sonra iyul ayının 22-si ad günü olub. 23-ü hərbi xidmətə çağırılıb. Biz ailəncə gedib onu yola salmışıq. Xırdalanla. Ona əsgər gedirəm. Gətir öpüm Quranı. Ona əsgər gedirəm. Ona əsgər gedirəm. İndi Gəranboya getmişdi. Ballıqaya deyilən bir qəsəbədir, bilmirəm. Ora düşmüşdü. Sonra ayın 15-i, avqust ayın 15-i onları Ağdama böldülər. 2 ay 6 gün xidmət edib sonra şəhid olmuşdu. Çox söylənəcək sözlərim vardı, yüreğimdə qaldı. Benim bir vatanım var, ona da benim canım feda olsun. 27-si günü bizlə əlaqə saxlayıb sər-sər idi. Hansısa 8-9 radələri zəng vurdu evi, atası ilə danışdı. Atası da hər dəfə danışanda mikrofona qoyurdu ki, ailəcə hamımız eşitək səsini. Zəng vurdu danışanda, dedi ki, bəs biz AHT-yə düşmüşük də, bizə atışlar olur 2-3 tərəfdən. Bəs 300-400 mərmi atılıb yanımıza. Atası bircə onu dedi ki, bala, ölümü gözün qabağına götürdüm. Dedi, yox, atı ona sözdür ki. Həqiqətən səsində də tir-tirəmə yox idi. Telefonu qoyandan sonra atası mənə sual verir ki, nəsə hiss elədim mi onu səsində mi, ya nəsə belə dedim, yox, rahat idi. Biz 28-i günü axşam tərəfi elə olub uşaq, amma 29-u bilmişik. Yoldaşım mənə gəldi, dedi ki, yaralıdır. Mənə yaralı dedi, yaralıydı. Amma mən çöldə idim, içəri girəndə gördüm, anam bizdə idi, qonaq gəlmişdi. Gördüm ki, qızlarla ağlaşırlar. Onda anam dedi ki, bəs, belə-belə, uşaq şəhid olun. Amma ayın biri gətirdilər, səhər-səhər, saat 6-da gətirdilər. Yəni, ayın biri gəldi, uşaq. Sən doğularkən olmuşsan şəhid. Kəş mənim də anamın dərdi, şəhid analarının dərdi qədər olsun. Zəfər Allahın, zəfər Azərbaycan ordusunun olsun. Polad Həşimovun yanında ikinci fəxri xiyabanda dəfn olunub. Oğlan çox yaxşı uşaq idi. İnan ki, tikəsini bölən idi də, çox bölən idi. Görsən ki, uşaqlıqdan kimə nəsə lazım olsa, istər paltarda, istər pulda, istər nədəsə, ya belə maddi, mənəvi kömək, o həmişə eləyirdi. Özünün gücü çatmasa belə atasından xahiş eləyirdi ki, atası ona kömək eləsin ki, o həmən adama yox deməsin. Daha elə uşaqlar olub ki, ona pullar verib, o gedəndə dedim, mama, mənə filan kəs, bəs o, bu mənə pul verməlidir. Mama, istəmə, ha, istəmə. Versələr götürərsən, amma verməsələr götürmə. Çox yaxşı uşaq idi. Ən çox şirniyyatı sevirdi. Bir də gördün, həm oxuyurdu, həm işləyirdi ki, atası Qarabağ əldidir. Ona dəstək olsun. Özü, öz problemlərini demək olar ki, özü həll edirdi. Dəhşət paltar həvəskarı idi. Paltar çox alırdı özünə. Öz pulu ilə alırdı. Yəni, özü qazanıb özü alırdı onları hamısını.